Heç bir rəhbərlikdən işçi yoxdur, gəldi cavab versin. Salam Melek. Özü təqdim edeyim. Mən Azərbaycan Respublikasının vətəndaşı Məmmədov Həsən. Mən Fövqəladə Hallar Nazirliyi Molla Tipli Xəstəxanasında sentyabr ayından bəri çalışıram. Bizim əmək haqqlarımızı gecikdirirlər. Eynən mənim kimi də burada yüzlərlə insanın əmək haqqısı gecikir. Fövqəladə Hallar Molla Tipli Xəstəxananın Medstal MMC məhdud məsuliyyət cəmiyyətinin biz nəzdində işləyirik. Bizim əmək haqqlarımızı vermir. İlyas Həsənov deyir ki, cənab prezident sizin pullarınızı köçürmür. Cənab prezidentin burada nə dəxli var? Cənab prezident bütün xəstəxanaların pullarını köçürdüb. Nətər olur, Məhəmmədi tipli, modul tipli xəstəxanası əmək haqqını alır. Biz dekabr ayının 30-undan bəri əmək haqqlarımızı ala bilmirik. Kimə də deyirsən, deyir ki, bizlik deyil. Səs yazıları var, deyir ki, biz sizin bayramınız qara gəldi, nə bilim nə gəldi. Mənim bayramım niyə qara gəlir? Mənim də evdə balam var. Bu boyda işçilərin hamısı ailəlidirlər. 3 ayda əmək haqqı almırlar. Biz bayram keçirdəmirik. Amma özləri ayaqlarının altında pasletini X7 markalı avtomobillə gəzirlər burada. Biz amma əmək haqqı ala bilmirik. Niyə? İçəri də buraxılış eləmirlər. Bizi öz ərzəmizdən deyirlər ki, özünüz ərzə yazın, işdən azad olun. Niyə belə eləyirlər? 102 xidmətinə məlumat vermişəm. Gəlib 102 xidmətinin əməkdaşı onu belə içəri buraxmırlar. Cəmi neçə nəfərdir? Burada hal-hazırda burada 15 nəfərik. Hal-hazırda burada 15 nəfərik. Prosta cəmaatın yol pulusu belə yoxdur ki, gəlsin girsin içəri. Polis kapitanını gəlib içəri qoymurlar polis kapitanını. Polis kapitanı da getdi. Məcbur olub çıxıb gedir. Nə bir heç bir baş həkimdir, nədir? Kamal doktor idi, çıxartdılar yerinə başqa baş həkim gəlib, heç biri çıxmır önə. Ümumiyyətlə burada maaşını alabilməyən neçə nəfər var? Ümumiyyətlə maaşını alabilməyən saysız hesabsız, bəlkə də 200 nəfər, 300 nəfər. Çox bəlkə də. Həkimlərdən tutmuş. Qəhrəmanov xəyalı, tip heyətindən tutmuş, ta adi bizim kimi işçilərə, kiçik tip işçilərinə qədər. Heç kim maaş almayıb. Onlar, bilmirəm indi hansı yolla neyiniblər, biz bilmərik. Yəni, ən aşağı burada təbəqə, bizim sözümüz eşidilmir. Bizim sözümüz eşidilmir. Bizi ərzəni yazdırıb, 3 ay maaşı verməyə, ərzəni yazdırıb bizi it kimi atdılar qapının ardına ki, biz sonra girə bilməyik. Bizim çıxışlarımızı bağladılar. Biz də bir nəsə eləməliyik burada ki, bunlar Məhəmməd işdən çıxardıblar. İşdən bizim ərzəni yarısına məcbur ərzəni yazdırıblar. Yarısı da yazmayıb ərzəni. Hamıya məcbur dilər ki, gəl ərzəni yaz, işdən çıx. Çıx otur evdə. Nə vaxt veriləcək məlumat verilmir. Yəni hədə qorxu ilə bizə ərzə yazdırıblar. Mən yazmadım. Hələ yazmaq da fikrim yoxdur. Axırını gözləyirəm. Görüm, axırı hara gedəcək bunun. Cəmaatın maaşını vermirlər və ərzəni hədə qorxu ilə yazdırırlar ki, sabah sizin əmək trudavoyuza, knişqavıza gedəcək orada hansısa bir... Neçənin C-bəndi ilə işdən, yəni, heç bir yerdə də götürməyəcəklər. Yəni, bilmirəm, hədə qorxu ilə. Digər qurumlara, məsələn... Müraciət eləyirik. Səhiyyə Nazirliyinə müraciət eləyirik. Müraciət eləyirik. Gələn hələ ki gəlib çıxan yoxdur. Gələn sizsiz. Çox yerə yığmışıq. Qaynar xəttdən tutmuş hər yerə qədər. Yəni hər yerə yığırıq, yəni səsimizi hələ eşidən yoxdur. Yəni burada neyniyik? Qan salaq səsimizi eşitsinlər. Kimsə gəlsin bura, ondan sonra gəl otağımızda. Danışın da, Səfdiyev danışın da. Danışdım. Mən Azərbaycan Respublikasının vətəndaşı Qulamov Samir. 2 ilə yaxındır bu Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanasında işləmişəm. Hal-hazırda da dekabr ayının 30-unda axırıncı maaşı almışıq. İndi də mart ayının 19-udur və 3 ayda bizə maaş verilmir. Bir gün qalmış gəlir, deyir ki, sən Sakraşeniyaya düşmüşəm, biz işdən azad eləyirlər. Bugün sabah, yəni fırladılar, maaş verilmir bizə. Xahiş edəm, yəni biz lazımı orqanlara da müraciət eləmişik. Yəni işə baxılmağını xahiş edir sizdən. Bütün
həkim, həkim heyəti buradan girib, hamısı o qapıdan çıxır bu dəqiqə. Bura açılmır, qorxudan bizə görə açmırlar, 5-3 nəfərdən qorxurlar. Hansı ki biz gecə canımızı qoymuşuq burada. Ağır xəstələrlə hansı rejimdə işləmişik? Ən ağır rejimdə əmrlə işləmişizdir. Bunu eləməsiniz, bunu eləyəcək. Ancaq bizə hədə qorxu ilə işlədi. Burada bir aydan maaşı verməyə. Həmişə 2 aydan bir maaş verilib burada. Bütün daxili işlər nazirinin töküm açsınlar qapısını. Söz da deyək ki, deyirlər ki, heç kim əvəz bütün daxili işlər nazirini xahiş edirəm, daxili işlər nazirinin əməkdaşından, bu dövlətin daxili işlər naziri cənab Vilayət Eyvazovdan, Respublikanın prezidenti cənab İlham Əliyevdən, Ali Başkomandanımızdan xahiş edirəm ki, bizim hüquqlarımızı qorusun. Birinci xanım vitsi prezident Mehriban xanım Əliyevadan xahiş edirəm ki, bu haqda tədbir görsün, xahiş edirəm. Hansı azadlıqdan danışırıq? Prezidentimiz cənab İlham Əliyev. Azadlıq var bizim ölkədə, demokratiya var. Bu da bizim demokratiyamız. Səsimizi eşitmirlər. Lazım orqanları töksünlər bura. Bir tədbir görsünlər bu, nə bilim, şirkət deyim, qurum deyim, nə deyim. Gördüyünüz kimi xəstəxananın əməkdaşlarından da münasibət öyrənmək istəyirik, amma qapı bağlıdır. Heç cür qapını açmırlar. İşçiləri də hətta işçiləri də digər qapıdan buraxırlar. İndi buraya yemək maşını gəlib. Hətta yemək maşını da buraxmamaq istəyirlər içəri. Sən kimsən ki? Sən catering-sən pulu alıb yemək aparırsan. Amma mənim haqqımı vermə. Mən onlara qulluq eləmişəm. Mən onların poxlarını təmizləmişəm. Sənin xəbərin var? Sən yemək daşımısan, biz olan yanda. Mən onların poxunu təmizləmişəm. Mənim adım Kənan. Bizdən çox istəyirsən. Mən onların poxunu təmizləmişəm. Sən kimsən ki? Bu ölkədə. Ana-bacı dediyin insanın, ana-bacı dediyin insanın altını təmizləmişəm, iynəsini vurmuşam, ona qulluq eləmişəm. Bu mənim haqqımdır. Mənim haqqımı niyə vermişsin? Burada namus, qeyrət, mentalitet işə düşəm. Bəs yaxşı, mən buranın işçisi deyiləm. Siz buranın işçisi, buranın işçisi deyəsən. Mən əlavə getirəm, gəlmiş yeməyi verəm. Yeməyə verirsiniz, dəvət olsun. Xahiş edirəm, çağırın gəlsin, gəlsin, münasibət bilsin. Rəhbərlik gəlsin. Həkim Kamal doktor çıxartdılar işdən ki, nədir, bu haqq hesab qalxacaq. Az qalsın xəstələr, İlyas doktor gəlsin, İlyas Həsanov, Kasvar oğul gəlsin bura. Qardaş, sənin balan, sənin balan. X7 markalı maşın sürür, 250 min qiymət var, səsimizi mənə haqqımızı versin. Kimdir baş həkim dediniz? Baş həkim, Medstail məhdud məsuliyyətli cəmiyyətin direktoru İlyas Həsanov, Kasvar oğlu. Xahiş edirəm rəhbərliyindən gəlsin bura. Gəlsin X7 markalı maşını sürür. Satsın cəmaatın əmək haqqını versin. Niyə sürür? Biz amma piyada gəzirik. Cəmaatın pulu yoxdur gəlib burada hər gün dava döysün. Sən maaş ver, yol pulu yoxdur, işə gəlmə, deyir, gəlmə, yaz ərzəvi, çıxış. Yox, polis kapitanı, daxili işlər nazirinin polis kapitanı yaxınlaşır, içəri müraciət edir, gizir içəri buraxmır, başa düşmədi. Yəni, bura o qədər öz başınalıqdır, yəni polis əməkdaşı, polis əməkdaşı gəlibdir, içəri girir, məsələ aydınlıq gətirmək. Bunu da biz şikayət edəmişik. Ən operativ işləyən 102 qaynar xəttinə biz təşəkkürümüzü var, xədən girir. Bunu buraxın desin, bunu buraxın. Adar falan dedik. Aharda, hara gedirdik, gedək bağlayalım. Arkada oranı da bağlayalım. Hə, oranı çetirdik, sən olsan oranı bağlayalım mı? Beton zavodun üstündən diyor oraya. Gəş, yol ver, koy çetsin. Allah bağlı. Bir maaştan aldıysan, üç maaştan sana kurtulur. Yoldan geçsin.
Deməli, əziz dinləyicilər, gördüyünüz kimi etiraz davam edir, gözləyirlər, amma işçilər, yəni hətta bəziləri keçmiş işçi sayır özün, öz ərizələri ilə alladıb işdən çıxardıblar. Buna baxmayaraq, onlar etirazlarını davam etdirir və rəhbərliyə ittihamlarda səsləndirirlər. Biz bununla bağlı onların mövqeyini nə qədər öyrənmək istəsək də, hələ ki, cavab vermirlər. Amma canlı yayımı dayandırıb, birazdan əgər lazım olarsa yeni canlı yayıma başlayacaq. Və bir də demək istəyirəm ki, sizin son fikriniz nədir? Nə vaxta kimi burada? Biz axşama kimi, sabah gecə də yatmaq olsa yatacağıq burada. Biz nəyini əmək haqqımızı, bizim pulumuz, paramız yoxdur. Hörmətli media işçiləri, burdan sizə səslənirəm. Əgər yəni bunlar bildirirlər ki, bizim günü burada gözləyəcəklər, nəticə əldə olunmayınca burada gözləyəcəklər və yeni işçilər də gələcək. Kimin imkanı varsa, xahiş edirəm, gəlsinlər. Bir tədbir görsünlər.